az efedim zanı yani davam edir. İndi birazdan qonağım Abid Qafarov olacaq, davet edəcəm. Duran yarım çıxmış söhbətimiz var. Deməli qaşıqlı bu yardımlaşma, sosial problemlər və heydərizmin bizim mənəviyyatımızda yaratdığı fəsadlar. Onu dəvət etməmişdən öncə qısadına üzr istəyərək hörmətli Abid bəydən bir məsələni istəyirəm çatdırım diqqətinizə. Bir dənə baxın tez evrə, baxın görə nə təqdim edirəm sizə. Bu nədir, gördünüz bunu? Bəs bu nədir? Bunu da gördünüz. Çox üzr istəyirəm mən kasplardan, aclıq çəkənlərdən, çox üzr istəyirəm. Bunları efirə bəlkə də vermək düzgün deyil indi belə millətin acı vaxtında, amma bunu eləyəcəm mən. Niyəsin deyəcəm niyə? Baxın nə görürsüz efirdə? Efirdə gördüyünüz meyvələrdir, nə bilim, konserva yeməkləridir, xüsusi soldakı bağlamalarda isə hazır paketlərdir belə. Birisi bu nədir? İngiltərədə əsən vətənlər. Orta məktəblərdə imkansız ailələrin uşaqlarına yemək verilir. Özdə necə yemək ha? İstədiyin kimi. Baxın, görürsünüz. Bu meyvələr ki var, Azərbaycanın orta səviyyə ailələrinin çoxunun evində gündə bu meyvə olmaq. Hər gün 3 dəfə yemək verilir uşaqlara. Özdə işçilərin uşaqlarına yox ha. Atası işləyir. 1500 euro, 3000 bizim pula, 3500 maaş alır. Amma bu əmək haqqı onun ailə üzvləri çoxdur deyə kifayət qədər eləmir. Onları siyahı alıblar, dövlət məktəblərə pul ayırır. Burada elə məktəb var ki, 2-3 milyard büdcəsi var. Hey, millət, ailə nə? Budur dövlət. Orada bunlara bu yeməyi verirlər. Bu koronavirüsdən bağlı əsən vətənlər. Fikir verin, koronavirüsdən bağlı məktəblərə artıb bağlanıb, oraya yemək vermədilər, bu yeməkləri paket halında evlərə göndərirlər. Eşidirsiniz məni? Bu deyil millət. Biz sizə belə bir dövlət qurmaq istəyirik. İndi kimi yox, dilənçi vəziyyətində yox. Belə bir dövlət ki, millət sahib çıxsa vətəndaşından. İndi mən sizə başqa bir şey göstərəcəyəm. Görək, bizim dövlət nə verir vətəndaşına? Buyurun. Bax, bizim vətəndaş dövlət bunu verir, bax. Buyurun. Azəri qazdan, nə vaxt gəlir bir baxın görün. Karantin vaxtında adamın evinə pul qəbir gəlir ki, 89 may 80 qəpik pulun var, 83 may 20 qəpik ödənməlisən. Bir dəqiqə bunu görün, böyüdə biləcəyəmsə bunun tarixini hamı görürsün ki, bu nə deməkdir bu? O rejimlərin fərqini bilin, anlayın, mən istəyirəm bunu bilərsəniz. Dövlətlərin fərqini bilin. Baxın görün, nə vaxtdır bu? Ayın 18 aprel, düzdür mü? 18 aprel. 18 apreldə karantinin vaxtıdır. Virusun tüqən etdiyi vaxtdır. Adamın evinə ölür azından. Qəbiz göndərirlər ki, sən pul verməlisin. İndi fərqini anladınızmı ki, İngiltərədə dövlət deyəndə nə başa düşülür? Azərbaycanda dövlət deyəndə nə başa düşülür? İndi icazə verin, mən hörmətli Abid bəy qoşma efirə davam edək. Abid bəy, salam, xoş gördük sizi efirdə, buyurun. Əleyküm salam, Allahın salamı olsun Qurban bəy sizə və dəyərli izləyicilərə. Sadəcə yoxlamaq üçün sesin... Hər şey gözəldir, superdir, mən düz 40 dəqiqə vaxt var. Mən danışmayacağım ki, sizə mani olmayın, çox xahiş edirəm, buyurun, söz sizdə. Təşəkkür edirəm, bax sizdən söz aldım. Bitti. Təşəkkür edirəm, ümumiyyətlə bir daha salamlayıram hər kəsi. Başdan alışdan qabaq istəyərdim ki, dünənki çıxışımızda bir nöqtəyə toxunum. Çünki dünən və bugün ərzində bir neçə izləyici mənə əlaqə saxlayıb və bu nöqtəyə öz haqlı iradını bildirib. Çünki sözün açığı, mən gözləməliydim ki, bu mövzuda sizinlə balaca diskusiyamız olar və yaxud da debatımız olar. Bu, əl tutmaq əlidən qalıb məsələsinə görə, məsələnə görə. Amma xahiş eləm ki, elə mən bu sözü deyim və dərhal da keçid alaq əsas mövzumuza. Çünki əsas mövzumuz günümüzdə baş verən fəsadlardır. Deməli, əl tutmaq əlidən qalıb. Burada Mənzur Həzrət Əleyhissalamdır. Ona görə bu məsəl məşhur olub ki, çünki əl tutmağın ən gözəl variantını Həzrət Əleyhissalam eləyib. Hətta Maidə surəsinin 55-ci ayəsinə baxsaq, rüku halında üzüqü zəkat olaraq verməyi,
ki bu o mümkündür ki ayənə oxuyanda insanlar başa düşməsin, amma təfsirlərə müraciət eləsələr fərqi yoxdur. Əhl-i sünnədən Təbəri, yəni ki eşitmisiniz, onun təfsirinə də müraciət edərlər, hansı ki şəxsən özüm oxumuşam və yaxud da digər təfsirlərə. Deməli dünən çox maraqlı bir yerdə qutardık. Buyurun. Məlumuram o deyə. Dünən dönüb baxarsan o söhbətimizə. Mən yetim istədim onu deyəm. Orada bir yer var. Cəhd deyirəm ki, bəlkə də ona görə rükü alında əlin uzadır deyir. Məsidə bir dilənci girdi. Dedim, mənə ölürəm adından. Rükü də əlin uzatdı ki, apar qızını bak. Gördüm demədin də, mən də üstümü vurmadım. Dedim, əksinə deyər bərə bak. Məndən çox ne diyor. Buyur, siz düz deyir. Yox, yox, siz düz deyirsiniz. Sözün açığı, mən beynimi, zehnimi başqa bir istiqamətə İmkan vermədim, deyəmədim. Yoxsa belə qalanda... Bəli, doğrudan da əl tutmağın, əldən qalmağı əzən vətənilər. Qeyri-adi bir hadisə ilə bağlıdır deyə Həzrət Əlinin adı ilə bağlanıb o. Yoxsa Peyğəmbər də yardım edirdik, ondan əvvəlki Peyğəmbərlərdən. Əlbəttə. Amma günlərin bir günü məsciddə namaz qılarkən, Həzrət Əli rükudə ikən bir dilənti girir, kasıb adam girir, pul dilənir, nəsə çox belə sızılır. Rükudə olanda əlin uzadır ki, kimdir o rükudə sədaqə verən? Quranda deyəsə ayə var bu barədə. Buyurun, bəli, Maidə surəsi 55-ci ayə. Deməli, dünən həqiqətən çox maraqlı bir anda verilişi saxladık. İnanın ki, dərhal verilişdən sonra bir neçə nəfər yəni Facebook üzərindən yazdı ki, Abid bəy, çox maraqlı anda yəni ki, verilişi stop elədik. Deməli, səhv eləmirəmsə, dünən belə bir fikir səsləndirdim ki, son illər ərzində, xüsusilə mən deyərdim, bəlkə 20 il ərzində, ya 17 il ərzində, 15 il ərzində televiziyadan yayımlanan verilişlər ki, var idi. Məsəl üçün, aparıcıları xoş qədəm olan, elgiz olan və yaxud zaurlar olan verilişlər. Deməli, bu verilişlər məqsəd yönlü idi və bu verilişləri yayınlamaqda məqsəd insanları dilənməyə vərdişkar etmək idi. Üzü istəyirəm, tez-tez mən bu fikrimə görə əslində irad tutuluram, məni qınayırlar, amma çox xahiş eləyirəm, həqiqəti deyən insanı qınamayın. İnsanlara bu vəziyyətə salan səbəbkarları qınamağı artıq öyrənməyin vaxtıdır. Əgər bugün də biz bunu öyrənməsək, onda vay halımıza. Deməli, bu proses necə baş verirdi? Tutaq ki, hər bir valideyn çıxır ora, hər hansı bir valideyn, övladı xəstədir və çıxır insanlara müraciət edir, rəsmən yalvarır, onu ağlatdırırlar efirdə. Yalvarır ki, qurban olaram, ayaqvuzun altında ölüm və s. və laxır ki, mənim övladım xəstədir, onu müalicə eləmək lazımdır. Əlbəttə ki, elə ilk mərhələlərində mən öz iradımı bildirdim ki, ya bu olmaz, bu səhvdir. Və çox təəssüf ki, mənim ətrafımda olan insanlar, əlbəttə mən mediada görsənmirdim. No, ən azından iş yoldaşlara... Abi, bəlirəm, sizin nəyəsə əlbəttə sordu, nəsə əlavə səhv düşür efirə. Xarş edirəm, çalışın, stola dəyini bilməm, nəsə xışıltı verir. Hə, elə eləyin ki, xışıltı olmasın. Üzr istəyirəm, təşəkkür edirəm. Təşəkkür edirəm. Deməli, üzr istəyirəm hər kəsdən. Məni başladılar qınamağa ki, niyə elə deyirsən, insanlar çıxır ora, öz dərdlərini danışır, hansısa rəhimli insan çıxır, onların dərdinə kömək olur, sən özün heç kimi kömək eləyə bilmirsən, heç olmasa kömək eləyənlərin və başqaların işinə mani olmayına. Amma insanlar çox təəssüf ki, bir incə nüansı görmürdülər və mən istəyərdim ki, bu nüansa bugün bir yerdə baxaq. Və əgər ehtiyac görsəz, Qurban bəy, siz də düzəlişlər eləyərsiniz və əlavələrinizi eləyərsiniz. Birincisi, ondan başlayır ki, mən bilirəm ki, siz hüquqşünassınız. Hüququn fəlsəfəsi var. Yəni, ümumiyyətlə, hüquq yəni nə? Haq. İnsanın haqqı. Haq yəni nə? Mövcud və yaxud da yaranmış hər hansı bir vəziyyətdən və yaxud şəraitdən istifadə imkanı. Hüquq özü iki yerə bölünür. İnsan hüququ iki yerə bölünür. Birincisi fitri hüququdur, ikincisi izafi hüququdur. Fitri hüquq, yəni insan bu dünyaya gözünü açan kimi ona tanınan hüquqlardır. Məsələn, yaşamaq hüququ, sağlamlıq hüququ, qida hüququ və s. və laxır.
İzafi hüquq isə sonradan insana tanınan hüquqlardır. Necə ki, evlilik hüququ, məsəl üçün, ya seçki hüququ, təhsil hüququ və s. və ilaxır. Bu ki, insanın ki, doğulan kimi, dünyaya gözünü açan kimi ki, fitri hüquqları var. Biri qida hüququdur, yaşamaq hüququdur və sağlamlıq hüququdur. İnsanları məcbur edirdilər ki, İnsanlar öz haqlarını tələb eləməyi tərk etsinlər və dilənməyi keçsinlər. Bax, burada çox incə bir nüans var. Bu hüquq ki var, bu valideyni ki çıxardılar, ora yalvarır və yaxud hər kimi ki yalvarır ki, mənə ərzaq verin, acam, mənə qida lazımdır və yaxud da xəstəyəm, mənə dərman lazımdır, mənə müalicə ehtiyacım var. Bu, bunun fitri hüququdur. Fitrətində olan hüququdur. Yəni, insan var, bu hüquq onun ilə bir yerdə var. İnsanların fitrətinə müdaxilə olunurdu. Fitrət yəni nə? İnsanın varlığı. İnsanın varlığındakı hüquqlar. Üzür istəyirəm, əgər bir kəsin ki, fitri hüquqlarına müdaxilə olunar, bir insanı ki, fitri hüququnun tələbini tərk etməyə məcbur olunar, o izafi hüququnu tələb etmək heç ağlına gələrmi? Gəlməz. Çünki fitri hüquq insanın cismi ilə birlikdədir. Varlığı ilə birlikdədir. Tandem təşkil edir. Amma izafi hüquq isə sonradan tanınır. Bax, çox maraqlı bir fəsad bugün biz müşahidə edirik cəmiyyətimizdə. Müraciət elədilər 190 manata görə ki, ümumiyyətlə də ki, qeydiyyatdan keçmək üçün insanlar çoxsa internet sistemindən istifadə edilmir və s. və laxır. Xəbər tutdular ki, bəli, Qafarov Abid oturub ofisdə öz işi ilə məşğuldur. Müraciət eləyənlər üçün də qeydiyyatdan keçməyə kömək eləyir. Gəldilər, indi nə qədər bacardıq, yardımcı olduq, 20 nəfər, 30 nəfər və s. və laxır. Bu kimlər? Çünki biz qeydiyyatdan keçdik, yəni mən özüm qeydiyyatdan keçdim şəxsən, cəmi bir nəfəri 190 manatı alıb. Və digər insanlar xəbər tutublar ki, həmin bir nəfər bu 190 manatı alıb. İnanırsınız, demək olar ki, hər gün, gündə ən azı 3 nəfər, 5 nəfər ya gəlir qapımı döyür, ya mənə zəng gelir ki, ay həcə, nə oldu mənim 190 manatım? Biz mən hara gedim, hara müraciət edeyim? Hara yalvarım, sosial medyalarda da nömrələr peyda olunub ki, zəng vurursan, müraciət eləyirsən, xahiş eləyirsən, üzr istəyirsən və yaxud da yalvarırsan, balaca bir qutuda vaxtı keçmiş məhsullar həqiqətən də, yəni tanıdığım insanlara ki, götürüb verirlər, içində vaxtı keçmiş qatılaşdırılmış süt dillərinə, rus dilində skuşonlu, malako və yaxud da un məmulatlarıdır, makaronlardır, verməşillərdir ki, hansı ki, həqiqətən də tarixi keçib, ondan götürüb verirlər. Və təsəvvüzü götürün ki, o 190 manatını insan tələb eləyə bilmir. Çünki artıq ona qəbul elətdiriblər ki, sənin haqqın yoxdur. Əgər bir halda ki, onun fitri haqqı, fitri hüququ onun əlindən alıb, İzafi hüquqdan artıq danışmağa heç deyilməz. Budur hal-hazırdakı vəziyyət. Və insanlar ki, var, xeyriyyəçiliyi ilə məşğuldur və s. laxı gedirlər, yardım edirlər. Bilirsiniz, adi bir misal çəkin, mən öz təcrübəmdən misal çəkicəm, şəxsi təcrübəmdən. Acı təcrübədir, amma təcrübədir. Məsəl üçün, bir nəfər var idi ki, ay ba ay gedirdik, qapısını döyürdük, bilirdi ki, vəziyyət çətindir və s. və laxır, köməkli gelirdik, ərzək payı verirdik. Təsəvvüzü götürün ki, bu bir müddət davam eləyəndən sonra arada bir hadisə baş verdi ki, bunu bir ay eləyə bilmədim. Hər hansı bir obyektiv və yaxud subyektiv səbəbdən. Siz təsəvvüzü götürürsünüz, həmişə adət elədiyi vaxtdan 10 gün keçəndən sonra həmin şəxs məni görəndə deyir ki, nöş götürməmişsən, niyə götürməmişsən mənim ərzaq payımdır, niyə götürməmişsən? Mən onu başa izah eləyə bilmirəm ki, bilsən vəziyyət bəla alındı və s. və laxır. Yox, sən gəlib mənim qapımı döyməliydin və mənim ərzaq payımı verməliydin. Yəni, məndən başladığım tələb eləməyə. Bu, axırda da belə bir söz istifadə elədi ki, bu sənin borcundur.
Bu xeyriyyəçiliklə məşğul olan insanlar əlbəttə ki bunu özlərinə borc bilirlər. Amma o ki, məsəl üçün, ola bilər də ki, məsəl, yardım eləyirlər, deyir ki, təşəkkür edirəm. Müqabilində də həmin yardımı eləyən insan ki, deyir, deyməz borcumdur. Bax, bunu insanlar başa düşməlidir ki, həmin yardımı eləyən insan dedi ki, borcumdur kəlməsi, əslində o mənaya gəlmir ki, həmin adama olan borcudur. Xeyr, yardım eləyənin Allah qarşısında özü üçün təyin elədiyi mənəvi borcdur. Amma çox təəssüf ki, dövlət tərəfindən, hakimiyyət tərəfindən hüquqları tanınmayan, nəinki izafi, həmçinin də fitri hüquqları tanınmayan insanlar bəzən görürük ki, onların bu vəziyyətinə düşməyinə əsas səbəbkar olanları bir kənara qoyurlar və əksinə bu yaranmış çətin situasiyada onlara yaxınlaşan və əl tutmaq istəyən insanları özlərinə borclu bilirlər və nə üçünsə yardım eləyənlərdən tələb etmək iqtidarını özlərində tapırlar, amma onların yaşamağına, onların rifahına məsul olan hakimiyyətdən və yaxud da rəsmilərdən tələb etməyi bacarmırlar. Şəxsən bu son iki gün ərzində bir neçə insana mən yardım eləmişəm, həmçinin başqa hüquqşünası istiqamətləndirmişəm ki, bu 190 manat mövzusunda kömək eləyək ki, insanlar tələb eləyə bilsinlər. Yəni, burada həmçinin də bu media ki, istifadə olunur da tələbdən dilənməyəm ki, heç olmasa 3 nəfər, 5 nəfər də olsa biz onları tam əksinə dilənməkdən tələbə istiqamətləndirək. Və bir adi misalı çəkəcəm sizin üçün, bugün ərzində 3 nəfər müraciət eləyib. Deməli, mövzunudur. Bu müraciət eləyənlərin tutaq ki, 3 il bundan qabaq, 4 il bundan qabaq bir vöyünləri olub. Həmin vöyünləri bağlayıblar. Niyə? Çünki öz bizneslərini saxlayıblar, öz işlərini saxlayıblar və s. və laxır. Və bugün 190 manata görə onlara mesaj gəlir ki, sizin adı olsa aktiv vöyün var. Ona görə sizə 190 manat verilmir. Və balaca araşdırmadan sonra məlum olur ki, özləri bilə-bilə həmin vöyünləri aktivləşdirirlər ki, əllərində bəhanə olsun və tək insanlara 190 manatı verməsinlər. Axı, nə puldu o 190 manat? Nə puldu o 190 manat ki, onu da verməmək üçün bu cür variantlara, bu cür alçaq variantlara əl atırsınız. Və maraqlısı bir söz nədir? İndi insan deyir, mən 3 il, 4 il bundan qabaq olub, heç şifrə yadımda deyir, parol yadımda deyir ki, gedim orada şəxsi kabinetimdə onu təzədən bağlı. Zəng vurur, deyirlər, bağla böyünü və biz sənə 190 manatı verək. Amma deyir, parol yadımda deyir, zəng vurur, və ki, parol yadımda deyir, onda get vergilərə yaxınlaş, qoy vergilərdə sənədlə bağlasınlar. Vergilərə də zəng vurur, deyir, bizdə karantindir, karantindən sonra gələrsiniz. Yəni, başa düşürsə, burada dövriyə yaranır, bir dövrdür və yaxud da karusel. İnsanları karuselə bıraxırlar. Bu gedişlə biz hara gedirik? Bu hakimiyyət nə fikirləşir? Bu insanları dövlətdən iyrəndirirlər, insanları dövlətə qarşı bədbin edirlər. Sabah hər hansı bir dövlət, hər hansı bir güc ölkəmizi və yaxud da dövlətimizi işğal eləmək istəsə, sizcə dövlətinə qarşı bu münasibətə olan, bu vəziyyətə götürüb salınan xalq öz dövlətinin müdafiəsinə qalxarmı? Sabah olsun elə bu dəqə dondurulmuş vəziyyətdə olan müharibəmiz var ermənilərlə bir yerdə. Ermənilər hücuma keçəsi olsa, bu səviyyədə, bu dərəcədə həqiqətən də dövlətinə nifrət eləyən, çünki insanların çoxsa hakimiyyətlə dövləti bir-birindən ayıra bilmir. Bu xalq dövlətin müdafiəsinə, vətənin müdafiəsinə qalxacaq, çox asanlıqla yenidən SSR-i qurula bilər. Çox asanlıqla, hal-hazırda insanlardan mən çox tez-tez eşidirəm. Üzr istəyirəm, bu mikrofon deyəsən... Mikrofon çıxarılır, çıxar qulağını, tut əlində mikrofonun. Qulağından tut çıxar, deyəsən qulağı, tut əlində xışıldamaz, dəyməz deyək yerə. Deməli, üzr istəyirəm, dönə-dönə, insanlardan çox tez-tez eşidirəm ki, həyif dördü sovetin vaxtı, ki, həyif o sosializmdən və s. və laxır və yaxud da sosial mediada tez-tez videolar yayımlanır ki, necə siz təqdim elədiniz. Rusiyada məktəblərə karıbqalar verirlər, qutular qutuların içində süd,
makaron, şeker, şokolad, vafli, peçeni vesaire ve lahır. Ve insanlar gözleri var ya. İnsanlar gözleriyle bakır ki İtalya'da dövlət vətəndaşının yanında. Yəqin ki siz bildiniz İtalya'da səhv eləməsi baş naziriydi. Çıxdı dedi ki əsrlər boyu İtalyanlar ölüblər ki İtalya dövləti var olsun. Bugün lazım olsa İtalya dövləti məhv olmalıdır ki həmin vətəndaşlar İtalya milləti var olsun. Anladım. Cəmaatın gözü var, insanların gözü var. Onlar baxırlar, fikirləşirlər. İtaliyada bir cür, xalqa dəstək Almaniyada bir cür, Amerikada bir cür, Londonda bir cür. Həftə 8, mən 9 ASTV-nin tənqid elədiyi, güya bəyənmədiyi bu Avropa ölkələri. Avropa batıb gedir, Avropa pis gündədir, səhiyyəsi pis gündədir, güya bu təbliğatların hamısı kollaps elədi, çöktü. İnsanlar indi baxırlar və onların içində bir yanğı baş alır. Yanığı baş alır və onlar başa düşürlər ki, bəli, bizim dövlətdən bizim üçün dövlət ola bilməz. Və sizə əmin edirəm, bu post-koronavirus dövründən sonra ölkədə bəzi düşünən insanlar, zəkası olan insanlar, ziyalı olan insanlar ölkədən köç eləyəcək, ölkədən beyin axını başlayacaq. Öz gələcəyini, öz övladlarının gələcəyini bu yaratmaz dövlətlə ümumiləşdirmək istəməyən insanlar ölkəni dərk eləyəcəklər. Biz hara gedirik? Növbəti 30 ildə biz bunun davam eləməyini istəyirik? Olmaz belə şey. Yəni, əgər sonra oturub şikayet edir, cəmat giləylənir ki, niyə lider yoxdur? Hani bizim liderlər? Niyə lider yetişmir? Niyə bir kişi pəncəyini çiyinin atıb çıxmır bayraq və s. və laxır? Xeyr səhvimiz var. Olmayacaq belə şey. Lider, eğer potensial liderler ya hapishanaya gidip düşürse, orada ömürleri çürüyse, orada işkencelere məruz qalır, oradan çıkanda yarımcan olur. Artık onu fikirləşir ki, 3 il ya 5 il ömrüm qalıbsa, o ayaqlarımı uzadım, rahat yaşayayım, uyuyla da ölüm gedeyim. Ya da mecbur olur, o kadar təziklərə məruz qalır ki, yığır, ailəsində hicret edir, çıxır gedir. Və mümkündür ki, lider kənardan ölkədə hər hansı bir nailiyyət əldə eləsin. Xeyr, xalqın içində olması mümkündür. Bunu çox gözəl başa düşürlər. Və xalqın içindən həmin lideri aparmaq üçün iki variantdan, ikisindən də istifadə edirlər. Ya içəri, ya da xaricə hicrətə. Üzr istəyirəm, siz öz xoşunuzla gedmişsiniz ora Qurban bəy? Mənim real ölüm təhlükəsi olmasaydı, mən həbsimə də razı olub, orada qalıb mübarizəmi aparardım. Son 25 ildə elədiyim kimi. Üzr istəyirəm. Belə demək mümkünsə, siz sürgünün bir növünü yaşayırsınız. Məni sürgün edirsən, mən hər an Azərbaycana qayıtmaq üçün vuruşuram. Niyə işləyirəm burada əziyyətə gedir-gündüz? Vətənimə qayıtmaq istəyirəm. Yəni, üzr istəyirəm ifadəmə görə. Yəni, bunun adı budur. Bəli, tam doğru. Budur, mədəni sürgündür. Üçüncü variantdakı sadəcə torpaq altına göndərmək. Vəssalam. Başqa variant var, başqa variant qoymurlar. Görün, elə bir situasiya yaradırlar ki, hətta bugün iki universitet qutarmış, adlı sanlı bir şirkətdə işləyən insan özü də əgər bugün mənə deyirsə ki, ölkədə lider yoxdur, prezidenti, misal üçün, değişmək istəsək, onu əvəz eləyəcək adam yoxdur. Mən buradan bəyan eləyirəm. Əgər o millətdəki bir nəfərə alternativ yoxdursa, həmin millət məhvə məhkumdur. Ölüb yer üzündən silinməlidir o millət. Necə yəni ola bilər ki, 10 milyonun arasında alternativ yoxdur? Nə millətdir onda? Niyə yaşayır? Hacı, onun yaşamaq haqqı yoxdur o millətin. Abid o ki, qaldı liderə. Abid bəs siz də doğrudan əsləyə verirsiniz ki, lider yoxdur. Biri otursun qabağınızda, onu bilərsiniz. Azərbaycan hakimiyyətinin bütün topdan yığası bir yerə, mən onların hamısından yaxşı idarə edə bilirəm ölkəni. Necə lider yox da, kişi liderin buyunuz olmalıdır. Yo, Mir Mahmud Miraloğlu'ya imkan verin bu dəqiqə Azərbaycanı Amerikan səviyyəsində qaldırsın. Azərbaycanda yüzlərlə lideri var. Niyə yoxdur ki? Əlbəttə var. Bir də sən Abid Qafarov, nə olub ki? Buyurun. İnsanları inandırıblar ki, lider yoxdur. O təbliğat kesinlikle İnsanları inandırıblar, bəli. Bax, məsəl üçün, eğer ötürüp, rast ki, madem ki mövzu açılıb, açıq söhbət eləyik. Bugün Azərbaycanda təsadüfü 10 nəfər götürək, təsadüfü 10 nəfər götürək bura və deyək ki, buyur, Qurban bəy niyə potensial liderdir?
10 nəfərdən sizcə neçə nəfəri, əlbəttə ki, bu təbliğatın nəticəsidir ya. Neçə nəfəri bu cavabı verəcək ki, ondan nə lider gəyib oturub London da, niyə ölkədə də gör? Ən azından ilk reaksiyaları bu olacaq. Gəlin burada soruşaq da, amma burada biz də icazə verim, bu dəqiqə. Bu, sorğu eləyəcəyim. 2000-ə qədər adam baxır canlı efirdə. Əhsən. Xahiş edin buradan soruşaq. Qurban Məmmədov bu günlər lider kimi qəbul etmək hazır ol, neçə nəfər var? Xahiş edirəm, kim hə yazır, hə yazın, qəbul etmək istəyənlər, qəbul edənlər, eləmi yox yazın. Görəylə, 2000 adamdan neçə nəfər qəbul edir, qəbul eləmir. Liderin harada olmağının önəmi yoxdur. Təbii ki, proses başlayanda liderin kütlənin içində olması, qabağında olması super bir göstərir. Əli olab, onu da olacaq biz, heç kəsində rahat olmasın. Mən sizi ilə razıyam. Biz qurban, o məqamı hazırlayırız. Demirəm və bu həqiqətdir. Bu insanların şuur altına yedidilmiş bir sofistikadır, səfsətədir və yaxud da batil bir düşüncədir. Üzr istəyirəm ifadəmə görə. Əlbəttə ki, mənim həddimə deyil sizi Peyğəmbər salavatullahla analogiya aparmaq və yaxud müqayisə eləmək. Əlbəttə ki, yox. Ən azı Muxtarla müqayisə edə bilərsən. Bəli? Ən azı Muxtarla müqayisə edə bilərsən. Əhsən. Muxtar, məsəl üçün. Muxtar. Baba, baxırsa da, üz, Abid bəbə, hamı yadır hə, yəni qəbul eləyirik. Əlbəttə. O baxır, kimdən soruşursan, hansı təbliğatın təsiri altındadır? 100%. Sizi ilə tam razıyam. Mən demişdim, nəzərdə durmadım. Eşk olsun, sağ ol, var ol, çox sağ ol. Mən onu demək istəyirdim ki, ölkədə aparılan məqsəd yönlü təbliğat öz nəticəsini verir. Və bu qaçılmazdır. Təbliğat maşını, təbliğat institutları var. Siz özü də məndən yaxşıdır ki, mənim əleyhimə, istəyir seçki qabağı təşviqat kampaniyası çərçivəsində, istəyir seçkilərdən sonraki Bakı Birlik Təşkilatını ki, yaratdıq, mənim əleyhimə görə əks təbliğat burada getmir, əlbəttə ki, gedir. Əlbəttə ki, gedir. Abid bəy, mən 2 ildir burada gecə gündüz nəyi ifşə edirəm? O təbliğat, o siyasətin mahiyyətini ifşə edirəm ki, bunlar bizim xalqımıza elə zülm verirlər ki, dönsün, yapışsın, Moskvada müstəqilikdə iyilənsin, qorsun. Qaydın, dönün, mənim əvvəlki videolara baxın. Gecə gündüz mən bunu deyirəm, mən necə vaxtı? Tam razıyam. Özdə, üzr istəyirəm ifadəmə görə. Və zaman keçdikcə və əl-əl xüsusda bu post-koronavirus dövründə bu artıq çılpaqcasına görsənir. Çılpaqcasına. Hə, yəni, hə, artıq siravi insanlar da belə, yəni siyasi olmayan, siyasi təhsili olmayan, politolog olmayan insanlar özləri də bunu görür, başa düşür. İnsanları itəliyirlər. Bilirsiniz, uçuruma doğru itəliyirlər, yönləndirirlər. Dərd burasındadır. İndi bu hal-hazırda olduğumuz situasiyamız bəllidir. Bu sosial yardımlaşmanın üzr istəyirəm. Yenə də ola bilər insanlardan kimsə səhv anlayar ki, Abid bəy sosial yardımlaşmanın əleyhinədir və s. və ilaxır. Xeyr. Yardım eləmək hər bir imkanını kəsin, imkanı çatdığı səviyyədə, çərçivədə borcudur, amma borcu həmin yardım elədiyi insana yox, Allah qarşısında borcudur, vicdanı qarşısında borcudur, özü qarşısında borcudur və eləməlidir. Sadəcə bunu eləyəndə, bunu sosial mediada reklam eləmək öz fəsadlarını sonradan ortaya qoyacaq və hökmən şəkildə də qoyacaq. Ən azından nəzərə almaq lazımdır ki, bu işə məsul olan qurumlar var. Biz bunu elədikcə onların üstündən məsuliyyəti götürürük və onların əlinə üzr istəyirəm bir ifadə var, bəhanə veririk və yaxud da kozur veririk ki, üzr istəyirəm, yəni rus dilində ifadəmə görə, ki, onlar əsaslandırsınlar ki, bizim yardımımıza ehtiyac yoxdur, insanlar özləri yardım edirlər. Və bu, çünki nə qədər də çalışsa, İstəyir Abid, istəyir Qurban bəy və izləyicilər, hamını təmin eləyə bilmərik. Mümkün deyil. Hətta lap təmin eləsək də bir qarın təmin eləyərik. Bir günlük ya 3 günlük təmin eləyərik. Amma bunlar insanlar artıq 2 həftədən yuxarı da evdədirlər. 2 həftə də uzandı. Hələ bəlli deyil, mayın 4-dən sonra uzanacaq yoxsa yox. Siz bilirsiniz Qurban bəy, informasiya var sizdə, uzanacaq yoxsa uzanmayacaq. Burada belə şahidə gəzir ki, hələli, hətta deyək 2025-ə qədər uzana bilər və belə bir nəzəriyyələr var və burada ən azı 3 ay gedəcəkdir. Burada İngiltərədə vəziyyət çox ağırdır. Dövlət bütün
təhsilat götürmüşsün de, insanlar məktub belə fəaliyyət sahəsində məşğuldurlar, hamını yemək içməyi verirlər, hər şey qaydasındadır. Daxili restoran hesabına insanlar yaşayır. Əsl bizdeki kimi. Neysə. Bu əlbəttə ki sarkazm. Biz İslamlı deyə dedin, icazə ver buradan Talib Bağırzadə salamlayaq. Allah qapısını açsın. Millət, əziz vətənlərim. Ən böyük Azərbaycanda lider obrazına layiq kişilərin biri kimdir? Talib Bağırzadə. O cırıl cüssəsi ilə çıxıb tribunaya kişi. Bu rejimin necə ifşa elədi? Bəyəm liderin buyunu zoru, belə olur da, 10 minlərlə adamı yığıb ətrafında namaz qıldırır və barmağı tutur İlham Əliyevizə deyir ki, sən quldursan, sən torpaq mənimsəyənsən, oğursan, banditsənsən və cavab verməsə haqqı qarşısında. Başa düşmədim. Bir adam gəlir bəyər Abid Qafarova, bax diqqətə fikir verin, incə bu təbiqatı, mən demişdim, sənə mani olmayacaq, amma məcburam. Təbiqatı incə məqamları var, buna fikir verin. Mən gəlirəm, deyirəm ki, Abid bəy, bir dənə belə müsəlman tapsaydım, Quran haqqında ondan bir şey soruşardım, ey. Abid belə baxır mənə, indi utanır demək ki, tərbiyəsə, qanacaqsız, sən mənə müsəlman hesab eləmirsən, indi neyə nəsin, abrı var axı, tərbiyəsi var. Baxır o izabıyıza, ya bir adamı tanıdığını görsə, deyil filan kəsin yanına, ya da deyir ki, bağışda mən sənə məsləhət verə bilmirəm. Gəlirəm, Abid müəllim tarix müəllimidir. Deyirəm ki, Abid müəllim, bir dənə sabah tarix müəllim olsaydı, uşaq qoyardım onun yanına. İndi Abid müəllim dönüb mənim üzümə tüpürmür ki, öz tərbiyəsindən görə, ya dolamırsan mən, necə mən təqqir edəcəksən. Necə biz, gəlir indi Qurban Məhmədova deyəndə ki, və biz kimin arxasınıza gedək? Diqqətdə bir şey verir, öz üçün, hamı diqqətdən baxsın. Bu bir metod, deyil bu. Təbiqatı incəlikləri var. Çıxın bizim evə deyir ki, Qurban Məhmədov, bax, xalq kimin darınca geçsin. Yəni ki, mən səni saymıram, mən səni lider hesab bilərmən, mən başa düşürəm, gəl, sən mənə lider hesab bilərmirsən, bu sözü mən sual mənə verirsən. O gün biri zəng gəlib, el içində TV-yə, nə desə yaxşıdır? Atsa ki, bütün söhüşləyənləri, deyir, onlardır, Qurban Məhmədovdur, sonra da olayda deyir ki, Qurban Məhmədov söhüşdür. Adam qarın çaşır, qarın belə, Sədər Əli bəlki, Qurban Məhmədov nə vaxt söhüb, kimi söhübdür? Adımı deməli qoyur, çəkir, küsur şaxlarla yan yana, deyir, Qurban söhüşdür, mənə hücum edir. Sonra deyir ki, Qurbanın mənzəni gelir, telefonu götürmür. Hamı deyir ki, dünyanın gözü qabağında açıq efirdir bu. Kim zəngi düşür efirə? Yəni, bu incəliklər var, diqqətə fikir verin. Xalq kimin dalınca geçsin? Lider yoxdur, deyir, bu sözlər ki var, Allaha and olsun, KGB-nin AKŞİL arxivində hazırlanır, laboratoriyasında hazırlayırlar. Millətləri ruhdan salmaq üçün Abid Qafarov çıxıb ortalığa, bu adamı təbliğ edib dəstək verilməyə əvəzinə, onun əleyhində danışırlar, onu nüfuzdan salmaq üçün bəyan axtar, alçaqlıq edirlər. Niyə? Bir xalqın öz gücünə inanması yadında qalsın. İmperiyalar üçün və o xalqı istismar edən qüvvələr üçün ən dəhşətli silahdır. Başa düşünün, xalq özünün tanıdığı gücünə bələd oldu, öz oğlunun tanıdığı liderlərini dəyərləndirdi, o xalqı məğlub elə bəy olmaz. Sabah mən qalxacam ayağa demək millətim, hələ yetişməyir o vəziyyət, ona görə işləyirik gecə gündüz, təbiqə də varmaq lazımdır. Bir dənə çağırışa, əgər xalqın mənim ayağa qalxacaqsa, onun qabağında heç bir güc dura bilməyəcək. Ona görə gecə gündüz lider yoxdur, lider yoxdur deyə ün təpirlər. Liderin biri mən, Məhmədov Qurban Cəlaloğlu, biri məndən üzvədə oturan Abid Qafarov, biri min Mahmud Məhəloğlu və s. Ən qədər lider var, narahat olmayın. Buyurun. Təşəkkürəm. Əlbəttə ki, mən buna heç bir şübhəm yox idi ki, liderlərin olmağıyım. Amma çox təəssüf ki, insanlar bu təbliğatın qurbanına çevrilirlər və onlardan gözlənilən fikirləri insan həm özü daşıyır, həm də başlayır özündən asılı olmayaraq təbliğ eləməyə. Amma yenə də bu, ümumiyyətlə, lider başa düşmək üçün ki, lider nədir və yaxud da necə olmalıdır və s. və laxır, biz birinci başa düşməliyik ki, bilirəm siz bilirsiniz Qurban bəy, bilirəm siz bunu dəfələrlə demişsiniz, amma məncə xatırlatmağın heç bir ziyanı olmaz. Qoy bir dəfə də izləyicilər, bura kursdan baxsınlar. Deməli, birincisi, biz hər hansı bir terminologiyanı, əgər biz mahiyyətini başa düşmək istəyiriksə, əvvəlcə onun kökünə qayıtmalıyıq. Lider sözünün kökü lead, to lead
Lead yəni nə deməkdir? Ki bir dəstə ki gedər, bir nəfər onun qabağında gedər ki, dəstə də onun dalı izən geçsin. Və lead bu deməkdir, düzdürmü? Lider də, yəni dəstənin qabağında gedən ki, onu dəstəni özü ilə bir yerdə aparsın. Qəşər. Amma bunun üçün əvvəlcə, baxırıq, Azərbaycan cəmiyyəti lider axtarır. Lider nə vaxt lazımdır? A nöqtəsindən B nöqtəsinə getmək üçün. Düzdürmü? Deməli, birinci, xalq başa düşməlidir ki, o A nöqtəsindədir. Və sonra xalq dərk eləməlidir ki, A nöqtəsi onun üçün yaxşıdır. Və sonra xalq dərk eləməlidir ki, B nöqtəsi var. Və xalq dərk eləməlidir ki, A nöqtəsindən B nöqtəsinə getmək lazımdır. Və bu an, işte bu an liderə həqiqi ehtiyac yaranır. Və bu an lider olmalıdır həmin dəstənin başında. İndi gəlin bir dənə sual verək. Sizə də, izləyicilərə də. Bugünü götürməyək. Məsəl üçün 6 ay bundan qabaq və yaxud 4 ay bundan qabaq. Azərbaycan cəmiyyəti olduğu A nöqtəni tam olaraq dərk eləyirdi mi ki, mən hardayam? Bay, 2 ili biz ondan məşhuruq. Bax, Abid bəy, açdın sən, çıxıb edin. Bilirəm, Qurban bəy, bilirəm. Yəni, əgər biz Allah insanlara izah eləyə bilməsək ki, siz A nöqtəsindəsiniz və A nöqtəsi bu vəziyyətdədir. A nöqtəsi budur. Adi bir misal çəkək, 32 il bundan qabaq insanlara çatdı ki, biz A nöqtəsindəyik. A nöqtəsində yəni nə? SSR-nin işğalı altında. Və insanlar qalxdılar ayağa ki, biz A nöqtəsini istəmirik. Biz A nöqtəsini tərk eləmək istəyirik. Düzdürmü? Amma çox təəssüf ki, o vaxt insanlar gedəcəyi B nöqtəsini hələ təyin eləyə bilmirdilər. Ona görə qısa bir zaman kəsiyində bir haosa bənzər bir şey yaşandı ki, nə lider var, gələcək də bəlli döyür, hansı istiqamətdə getmək lazımdır, o da bəlli deyil. Amma çox qısa bir zamanda, çünki artıq şərait var idi, şərait tələb eləyirdi. Liderlər də yetişdi, prezident də yetişdi, prezidentlər, katiblər, başnazirlər. Söhbət ondan getmir ki, məxsus olaraq həmin vəzifədə otursun, həmin postu tutsun. Xeyr, hər bir kəs ki, bugün Azərbaycanda prezident postunda oturub o vəzifəni icra eləyə bilərsə, o kəs hələ prezident kimi yetişib deməkdir. Yəni, həmin dövrdə ki, insanlar ki, qalxdılar ayağa, başa düşdülər ki, A nöqtəsi bizim üçün döyür, biz A nöqtəsində qalmaq istəmirik, hara gedəcək, amma onu da bilmirik. O zamandakı liderlər yetişdi, yetişdi deyəndə ki, demək olmaz ki, 3 günün içində yetişdilər. Xeyr, onlar var idilər. Biz bir var, belə bir ifadə var da, məsəl üçün, hər bir kəs alimdir. Siz də alimsiz, mən də aliməm. Və bizim izləyicilərimizin hər biri alimdir. Amma necə? Var alim bil qüvvə, bir də var alim bil fəil. Bu nə deməkdir? Yəni, hamısının qüvvəsində var ki, oxusun və o yerə gəlsin, çatsın ki, alim olsun. Buna deyərlər, alimi bil qüvvə. Yəni, qüdrəti var, qüvvəsi var onda. Amma o kəs ki, oxudu, gəldi həmin mərtəbəyə çatdı, alimdir, kitablar yazır, tələbələr yetişdirir və s. O olur alim bil fəil. Yəni, feyli alimdir. Həmin dövrdə bilqüvvə prezidentlər də yetişdi, bilqüvvə başnazirlər də yetişdi, nazirlər də yetişdi, millətvəkillər də yetişdi və s. və ilaxır. Günümüzün bu günündə də, baxmayaraq ki, çox ağır şəraitlərin altında biz elməldə eləyirik, oxuyuruq, özümüzü yetişdirməyə çalışırıq, bəzən informasiya blokadı, bəzən üzr istəyirəm mediyadan zibil kimi informasiyaları tollayırlar üstümüzə, biz çaşıb qalırıq ki, biz ayırt eləyə bilmirik ki, bizə verilən bu informasiya saf informasiyadır, yoxsa qurdlu informasiyadır. Bütün bu çətin şəraitlərin içində əgər bir kəs özünü yetişdirə bilirsə, fərqi yoxdur. Millət vəkili vəzifəsinə, bilməm, icra başçısı vəzifəsinə, kənd səviyyəti, bələdiyyə, amma sözün əsl mənasında, nəfsinə qul olacaq mənada yox. O əsl qəhrəmandır və o cürlə şəxslərin, üzr istəyirəm, olduğu halda qeydib deyəsən ki,
Yox, məncə lider yoxdur, məncə, misal üçün, heç kim deputat ola bilməz, heç kim nazir ola bilməz, icra başçısı ola bilməz. Bu, ən azından həmin şəxslərə qarşı həqarətdir, hədyandır və bunu ilə də paralel, ümumiyyətlə, küt Azərbaycan millətinə qarşı üzr istəyirəm ifadəmə görə təhqir və hədyandır və buna qəti şəkildə də yol vermək olmaz. Bəli, çətindir. Blokadada yaşayırıq, çox çətindir, amma hər bir kəsin vəzifəsidir ki, öz üzərində işləsin, elmini artırsın, xüsusi bacarıqları. Bəli, oxumusunuz, hər kim elektrik oxuyub, elektrik mühəndisi kimi işləyir, 55 maç öyrəyə çatıb, əhsən, bravo, baş eyrəm qarşısında, qəhrəmandır, amma niyə yerində dayanmısan? Niyə iqtisadiyyatı oxuyub öyrənmirsən? Şərt deyir ki, gedib narkozda oxuyasan. Şərt deyir ki, gedib Qarvardda oxuyasan, Cambridge'da oxuyasan. Xeyr, biz 18 yaşında, 20 yaşında gənclər deyirik ki, başımızın üstündə kimsə xətkeşlə yanı bizi məcbur eləsin. Xeyr, hər bir kəsin vəzifəsidir bugün öz üzərində işləyib, özünü bu xalqın, bu millətin, övladlarının, nəvələrinin gələcəyi üçün özünü yetişdirməlidir. Bu sizin də borcunuzdur, Qurban bəy, mənim də borcumdur və bütün izləyicilərin borcudur. Siz hüquq sahəsində çatmışsınız elmi dərəcəyə, əla, o demək deyil ki, iqtisadiyyatı öyrənməyəsiniz, həmçinin də mən və s. və laxır. Əla verib Ölcən Əziyik, təşəkkürlər. O qədər gözəl danışırsan ki, ayrılmaq da olmur, amma vaxtımız artıq başa çatdı bu günlük. Gə, belə bir şey deyək də, belə bir şey deyək, Abid bəy, deyim ki, Səni üzuva tərəfləyib yaralamaq istəmirəm o aslanı yaralanan kimi. Deyir, kişinin üzünə tərəfləmək aslanı yaralamaq kimi bir şeydir. O, kəllə və dimdə yazıq var, yazmışdı. Ya, belə bir şeydir. Yapma gəlir. Siz söhbəti çox gözəl, gözəl belə təhkiyəniz var. Gözəl çatdıra bilirsiniz. Ya, həftədə bir günü gəlməyənləşdirək. Ya, hər gələnməz iki gün, ya, hər gün doğru, fərqi yoxdur. 45 dəqiqə minimum, maksimum 1 saat ayrı-ayrı mövzuların izahına, sizin iştirakınızdan. Nə məsləhət görürsünüz? İstiqamət, həmin istiqamətdə işləmək olar, yəni ən azından bir əvvəlcə özümüz bəlkə təklikdə müzakirə eləyək ki, hansı istiqamətdə. Çünki artıq dərəcədə üzr istəyirəm, mən bəli, bilirəm, siz dəyərləndirirsiniz, izləyicilər də dəyərləndirir, sağ olun, var olun. Bəli. Bu dini biliyimin olması əslində heç də o anlama gəlmir ki, mənim qeyri-biliklərim yoxdur. Xeyr, əslə bu belə deyil. Çünki ən azından seçki qabağı platformamı izləsəniz, kampaniyamı izləsəniz, siz bunun şahidi olacaqsınız. Əsl din alimləri bilirsiniz də, bir 18-20 elmi kamil bilirlər. Bəli, məsəl üçün Xacə Nəsrəddin Tusi, Allah ona rəhmət eləsin. Hamı onu yalnız astronom kimi tanıyır, amma onun elə kitabları var ki, istəyir əxlaq üzərindən, istəyir əqaid üzərindən, fiqh barəsində, fəlsəfə, kəşful, murad, təcridül, itiqat və s. və laxır. Quranda, Quranda ayə var, Allah deyir ki, elmin gözü ilə məni daha tez və rahat görə bilərsiniz. Elmin gözü ilə. Qəlb gözü ilə. Alimlər daha çox görürlər. Ətrafda əlamətlər var və s. və s. belə ayələr var. Bu da onu hamısı deməkdir ki, sən dünyəvi elmləri dərin bildikcə, Quranın hikmətlərini daha yaxşı anlayacaqsan. Danışaq bu barədə, efirimiz başa çatır. İnşallah. Mən çox məmnun qaldım söhbətimizdən, Allah qorusunda oldum sənə, var ol. Təşəkkürlər. Çox sağ ol. Mən çox, çox şad oldum. Amma burada Mir Mahmud bəy də mənə zəhkərib 1945-də. Mən bilmirəm, Mir Mahmud bəy təzədən qoşulmaq istəyib, yoxsa yox, üzr istəyirəm, görməmişəm. Əgər ağanın vacib sözü olsa, mən yenidən ifrə qayda bilərəm. Hələli isə Abid bəy, sizlə vidalaşaq, çox sağ olun. Allah qorxunuz da müqayyət olun. Sonra danışaq. Sağ olun. Çox sağ olun, minnətlərim var olun. Həsən vətənlər, dəyəri dostlar, hürmətli xanımlar və bəylər, mən sizin hamınızı 24 apreldə uydurma erməni soyqırımı gününə etiraz əlamət olaraq dəvət edirəm Türkiyə və Azərbaycan bayraqlarını pəncərələrinizdən, balkonlarınızdan asasınız. Və 24 apreldə Bakı vaxtı ilə saat 20:00-da dünyanın harasında olmamızdan asılı olmayaraq evimizdə, balkonda, küçədə, parkda düz Bakı vaxtı ilə saat 20:00-da duraq və Azərbaycan himnini oxuyaq. 24 aprel saat 20:00. Sizi gözləyirəm. Sağ olun.
Əslən vətənlər, dəyərli dostlar, efirimiz başa çatır bu günlük. Mən neçə vaxt had cəhd edirəm ki, xalqımıza biz nə vəd edirik? Xalqımıza nə gözdür bu zalim heydərizmdən sonra? O barədə sizlərə danışaq, planlarımızı sizinlə bir də müzakirə edək, bölüşək. Çox təəssüf ki, hər dəfə bir hadisə çıxır, yeni-yeni mövzular çıxır, bizə mane olur. Hər halda biz imkan tapıb bu barədə sizinlə danışacağıq. Bir şey əmin olun. Azərbaycanda kifayət qədər lider də var, mübariz kişilər də var və biz əl-ələ verib bu rejimin axırından mütləq və mütləq çıxacaq. Heç yazın şübhəsi olmasın. Bu ağır günlər biz daha da birləşdirməlidir. Dünənə qədər kimin arasında nə olubdu, hamı unudulmalıdır. Bizim bir düşmənimiz var, bir rəqibimiz var, bir vəzifəmiz var, heydərizm. Bir xalqımız var, bir vətənimiz var. Onu heç kəsindən bölməyə, paylaşmağa bizim fikrimiz yoxdur. Yedən xeyrə qalsın, Allah mənd olun, var olun, özdə müğayət olun. Oğuz TV-yə getdik, sağ olun.